Son zamanlarda belə bir tendensiya müşahidə olunur. Xəstəxanaya müalicə və yaxud əməliyyat üçün üz tutan xəstənin həkimə verdiyi ilk sual belədir. Lazerli olacaq. Nədənsə insanlar düşünür ki, lazerlə müalicə, əməliyyat daha effektivdir və ağrısı da yoxdur. Bəs görəsən hansı yol düzgündür? Lazerlə müalicə, əməliyyat yoxsa ənənəvi metod? Əgər lazerlə müalicə faydalıdırsa, onda üstünlükləri nədir? Sadə dillə desək, lazer gücləndirilmiş işıq şüasıdır. Adi işıqdan fərqli olaraq, lazer şüası çox yığcan və tək növ dalğadan ibarət olur. Hazırda lazer fərqli tip şaxələrində, müxtəlif xəstəliklərin müalicəsində tətbiq edilir. Lazer bizim istəyimizdən asılı olub-olmayaraq dünyada vüsət alır və müxtəlif məqsədlər üçün, həm konservativ məqsədlər üçün, həm də cərrahi məqsədlər üçün istifadə olunur. Konservativ məqsədlərdə, dəridə, fizioterapevtik proseduralarda lazer şüalarının təsirinə müxtəlif bel oynaq ağrılarında və yaxud da dəridə olan müxtəlif problemlərin götürülməsində lazerdən istifadə olunur. Lazer asanlıqla bir nöqtədə cəmləşir və yüksək enerji sıxlığı nəticəsində toxumanı qızdırıb buxarlaşdırır. Beləliklə, lazer kəsici, yandırıcı, buxarlaşdırıcı, dəlici və dağıdıcı təsir göstərir. Adi atəş yanığından fərqli olaraq lazer yanığı çox kiçik zədələnmə sahəsi yaradır. Müəyyən dalğa uzunluğu olan lazerlər spesifik maddələr tərəfindən hopdurulduğu üçün sırf maddənin olduğu sahəyə təsir edir. Daha çox istifadə olunur iltihabi xəstəliklərdə. Çünki lazer şüalarının həm bakteriya əsid, həm də virus əleyhinə təsiri var. İltihabı dayandırmaqla yanaşı çox yaxşı qısa müddət ərzində ağrını götürmək xüsusiyyəti də var. Ona görə osteoxondrozlarda, radikulitlərdə, oynaqların iltihablarında yaxşı nəticə əldə olduğuna görə daha çox xəstələr buna müraciət edirlər. Son zamanlar müxtəlif kütləvi informasiya vasitələrində ağrısız, çapıqsız lazerdən əməliyyat kimi reklamlara da tez-tez rast gəlinir. Doğrudanmı lazerli əməliyyat ağrısız, xəstədə iz buraxmadan keçirilən əməliyyatdır? Həkimlərin sözlərinə görə düzgün keçirilmiş əməliyyat sonrası xəstənin ağrıları az olur və ya heç olmur. Əməliyyat zamanı həkimin işləmə sürətinin və mürəkkəbliyinin bir çox səbəblərə bağlı olduğunu deyən cərrahın sözlərinə görə tez başa çatan əməliyyat hər zaman uğurla aparılmış əməliyyat deyil. Təbabətə gətirilən hər bir metod yüzlərlə elmi və praktiki təcrübənin nəticəsində bu meydana gəlir. Onlar zərər verici məqsədlə olmur, sadəcə olaraq bunu təyinatında istifadə etmək lazımdır və təcrübəli mütəxəssis tərəfindən istifadə olunmalıdır. Əgər sözsüz ki, o təyinatında və təcrübəli mütəxəssis tərəfindən istifadə olunmazsa, burada zərərli təsiri onun fəsadı deyirlər, texniki səhvlər ola bilər, texniki qüsurlar ola bilər. Lazerdən tibbi müxtəlif sahələrində, o cümlədən oftalmologiyada, qlaukoma və arxa göz segmenti cərrahiyyəsində, qırtlaq və daxili qulaq cərrahiyyəsində, ümumi cərrahiyyədə qan durdurulması üçün istifadə edilir. Amma elə xəstəliklər var ki, lazerdən istifadə yolu verilməzdir. Bəzi xəstələr var, hansılardakı qan laxtalanması gecikir. Məsəl üçün, hemofiliyalı xəstələr var, onlara qəti əks göstərişdir. Onkoloji xəstəliklərə əks göstərişdir və irinli iltihabı xəstəliyi olan xəstələrə əks göstərişdir və kəskin beyin qan dövranı problemləri olanlara lazer terapiyası məsləhət deyil. Bəzən qazanc və varlanma güdən reklamların təsiri ilə lazer sözünün mənası tamamilə yanlış şəkildə yozulur. Reklamlarda lazerlə beyin, burun səfəri, adenoid, qalxana bənzər və bel fəqərələri, öd kisəsi, sünnət və sair əməliyyatların aparılması vəd edilir. Lakin araşdırmalar zamanı məlum olub ki, adı çəkilən əməliyyatların heç birində lazerin üstünlüyü yoxdur. Hətta bəzi klinikalar həyata keçirdikləri əməliyyatlara şan-şöhrət məqsədi ilə lazerdən əlavəsini edirlər. Ümumiyyətlə, bir metod digər metodu əvəz edirsə, hökmən üstünlük olmalıdır ki, əvəz olunmalıdır. Əvvəllər xəstəliyin 30-40% fəsadı olurdusa, bugün o 1-2% ilə ölçülür. Elə bir metod yoxdur ki, fəsadsız olsun. Bir var 1% ilə, 1%-dən də aşağı fəsad olsun, bir var 30-40% fəsad olsun. Bunlar arasında böyük fərq var. Lazerlə, yoxsa ənənəvi metodla müalicə yaxud əməliyyat hər zaman müzakirə mövzusudur. Lazerlə müalicə üstünlük verənlərlə yanaşı köhnə, ənənəvi metodla müalicə olmaq istəyənlər də az deyil. Amma ən gözəli sağlam olmaqdır. Sağlam olaq ki, heç bir müalicə və əməliyyata ehtiyac qalmasın. Mürvət Salikoğlu, Sedülbəy Vazov, xüsusi olaraq hərəfdə üçün.